Allah'a tevekkülü. Ahem bir amudi. Ahem bir amudi. Lesna baş ne çetindi. Çettik Kərbəlaya. Çettik o balaca qəbrin dövrəsinə. Su alan da gəlib başına dolanı. Ağa, məni bağışladın ağa. Ağa, ağa, vay, vay. Ahem bir amudi lesna boş ne çetindi. Seyyidler kulaklarını tutsunlar. Mən affeylesinler. Ellerinden öpüyor. Bir siniye kahren deyemin doş ne çetindi. Hazırsız, kardeş kabağında öyle gar. Dövreden güleyler ağa neyneysen. Dövreden el çalıyorlar ağa neyneysen. Hiçbirisine bakmadı ay şehit kardeşler. Eyleştiğin yere üzün koydu kardeşinin yüzüne. Buna bakayım. Kardeşimi dün arkamı dün el dayağı dün. Cüce de heymelere. Avara kalmış ağam oturum ya durum cedi. Sat parana şu içime ben tapşırım cedi. Ay kardeş. Ama məmi götürüp gözlerim kalın sillem. Yaman günündür mənimle danışma son ölüm ay kardeş. Ülema məhzərində, hacanın məhzərində o qanlı dudaklar dəydi birbirinə. Ara zeytə anni mola. Aya məndən razı zeyyana. Ağa mübarək əlin çəkdi Əbbasın o yaralı başını. Gördü bir gözüyle ağlı, bir gözüyle de qətrə qətrə qan süzü. İndi niyə ağlıysa? Dedi acan, day mənim gözümə baxıb ağlama. Əgər bu söz yaraşır ağın əbəlfəzə ağla. Da mənim gözümə baxıb ağlama. Kurbanın oğlum ağlama. Boyamaq aşk ile peygamberə bənzər yüzüvi. Deyəm əyləşə. Gözümün fikrin edib pozma daxi öz özüvi. Bravo. Heyf ola yoxdi əlim, yoxsa silərdim gözümü. Ağa mən nigaranam, da gözümün sözünü danışma ağa, gözüm də sənə qurba. Bir dənə sualım var, ona cevab istəyəm, çar rahat can verəm. Düzdik qan pərdə çəkən gözlərə gündüz gecədik. Qoy gözün söhbəti qalsın hələ əskər necədir. Ağa mən nigaranam.